Baxmırlar. Buranın yuxarını avladırlar. İcra başçısı da yuxarını avladı. Vallahi avladır. Eləmir. Bizi əzir. Bizə qan uddurur. Sizdən xahiş edirəm. Bu haqda bir göstəriş verəsiniz. Kanalımıza Ağdam rayon sakini Səxavət İbayev müraciət edərək bildirir ki, 44 günlük vətən savaşı zamanı onların evinə ziyan dəyib. Əlavə edir ki, aidiyyatı qurumlar gəlib evdə təmir işi aparıb. Lakin sonradan icra başçısının göstərişi ilə təmir yarımçılıq qoyulub. İddia edir ki, bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də ona hədə qorxu gəliblər. Şikayetçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mənim evim 44 günlük müharibə zamanı mərmi düşmə nəticəsində dağılmışdı. Onu remont edib, yarımçı qoyub geriblər. Bunun da səbəbkarı Şəhər Salmanın texnozoru Siyavuş Alışov və Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənovdur. Vaqif Həsənovun göstərişi ilə Siyavuş Alışov mənim evimin remontunu dayandırır. 2 ildir mənim uşaqlarım hal-hazırda çöllədir. Bununla dəfələrlə də müraciət edirəm. Cənab Prezident, sizə müraciət edirəm. Müraciət edirsə, məni təhdid edirlər, məni məhkəməyə verirlər. İmkan vermirlər mənim evimi düzələr, uşaqlarım gələk yığışa içinə. Cənab Prezident, bunlar o qədər öz başına olub ki, hətta o sizin dediklərinizi də eşitmirlər. Bu Şəhər Salmanın texnozoru, bu kim olub ki, mən başa düşə bilmirəm, bu hegemonluq eləyir, bu yuxarı rəhbərləri alladır, bu gəlib burada dağılmış evləri remont eləmir. Yuxarı orqanları alladır ki, güyan mən narazılıq edirəm bir evyəsi kimi, axta qol çəkmirəm, bu yalan deyir. Bu yuxarı orqanları belə allatmaq məqsədi ilə bunu yazıb yolluyor. Bu sadəcə Vaqif Həsənovun göstərişidir. Bu adamın evi düzəlməyəcək. Çünki mən bunlardan şikayət edirəm, müraciət edirəm. Cənab Prezident, sizdən xahiş edirəm, buna bir göstəriş verin. Baş prokurorluq araşdırma aparsın bu haqda. Görsün bu evin pullarını neyin yiyiblər ki, bunlar mənim evimi düzəltmirlər. Məni təmiz sürmüncək ediblər bu ortalıqda. Qalmışam çox pis vəziyyətdə. Bundan dəfələrlə də müraciət edirəm. Sadəcə olaraq müraciət edirəm yuxarı orqanlara gəlir Ağdam rayon icra hakimiyyətinin üstünə. Ağdam rayon icra hakimiyyəti mənim işimə baxsaydı, mən cənab prezident sizə müraciət edərdim mi? Mən baş nazirə müraciət edərdim mi? Ya baş prokurora müraciət edərdim mi? Eləməzdim. Baxmırlar. Buranın yuxarını avladırlar. İcra başçısı da yuxarını avladır. Vallahi avladır. Eləmir. Bizi əzir. Bizə qan uddurur. Sizdən xahiş edirəm. Bu haqda bir göstəriş verəsiniz. Biz gəlib araşdırma apararlar. Görələr mənim evimi niyə düzəltmir? Səbəb nədir? Mən kasıb adamam. Məndə niyə prinsip aparır? Bu çıxışlarımın da səbəbi odur ki, cənab prezident, bu çıxışlarımın səbəbi odur ki, bu Ağdamda gedən bu haqsızlıqları, öz başınalıqları siz görəsiniz. Görəsiniz ki, Ağdamda nə öz başınalıqlar gedir. Çox əzirlər bizi. Sizdən xahiş edirəm, bizi qəbul edəyəsiniz. Dərdimizi sizə deyək, görəsiniz bu cəmaatın başına nə oynatırlar. Çox oynatırlar bizim başımıza. Xahiş edirəm, çöldə qalmışıq. Bizi qəbul edin, dərdimizi sizə deyək.